Derya Tovuzlu. Ne okuyasın bugün kızım? Danışda bilin. Meydan sənində həftəmizin lider iştirakçısı Derya Tovuzlu. İlk öncə tamaşaçılarımı, üsullarımı salamlar. Üstadımla mənim başda olmaqla dəyərli müsullarımızı salamlayıram. Xoşovqat ansamını salamlayıram. Və bizi izləyən hamısını buradan salamlayıram ki, bizi izləyirlər. Və saza sözə dəyər verənlərdən dəstək gözləyirəm. Mənim əziyyətimi çəkən İbrahim babam və Zemfira nənəm və anam mənə həmişə dəstək olurlar. Onları buradan salamlayıram. Toz Duran Xatını kəndinə İbrahim babamın qardaşı İntiqam babam mənə dəstək olur. İbrahim babamın bacısı Şəfayət nənəm mənə dəstək olur. Onu da buradan öz təşəkkürümü bildirirəm. Xalalarımdan Mətanət xalam, Saadət xalam mənə dəstək olurlar. Dayılarımdan Rövşən dayım, Rəşad dayım, Vüqar dayım, Eyvaz dayım və İslam dayım mənə dəstək olurlar və təşəkkürümü bildirirəm. Dəstək olur. Hamısını burada təşəkkürümü bildirirəm ki, mənə dəstək olur. Sən ən böyük dəstək İbrahim babadır. Allah onu sağlasın. Maşallah. Yaxşı bir kişidir, mərd kişidir. 360 dərəcə posta diyanı bozan. Müşahidə edin. Allah can sağlığı versin. Mən hər zaman çox sevinirəm ki, bax, keçən dəfə Rəhlə xanım yaxşı dedi, YouTube-da da baxdım ona. Deyir ki, mən deyirəm ki, belə sən sevin ki, sənin baban var, belə baban nənən var. Bu deyir ki, baban nənə sevinsin ki, belə nəvəsi var. Allah hər birini qorusun, Allah can sağlığı versin, uğurlar sənə, inşallah. Nə deyəsən? Bugün Zənci Şorayı fəyədəcəm. Bir şey de görək. Və Fərhad babam mənə öyrətdiyi şeiri indi mən sizlərə ərmağan edim, siz də şad olun. Buyur əzimdir. Ya qoşqar olasan, ya da şax dağa, elə ucalasan ucalanda da, yağışdan, borandan, qardan, tufandan, elə bacalasan bacalanda da, əsən küləklərlə yarışmayasan, toz olub torpağa qarışmayasan, alçaq əməllərlə barışmayasan, elə öz alasan öz alanda da. Quşlar səni deyib gələ yuvadan, adım misal qalsın dədə babadan, vətəndən, torpaqdan, eldən, obadan, elə güc alasan güc alanda da. Şimşək narəsini məzə biləsən, bu köhnə dünyanı təzə biləsən, öz qaya səbrindən dözə biləsən, istəyən ləngiyib gec olanda da. Zənim xan dağlara təpə gülməyə, qaya parçalana daş tökülməyə, ay Sadıq baba, başa qar yaxsa da bel bükülməyə, bax belə qocalasan qocalanda da. Bax, belə qocalasan qocalanda da. Azərbaycan xar şairi Zərimxan Yaquba Rəhmət, üstadımla mənim başda olmaqla dəyərli müsullarımıza da can sağlığı. Sadıq müəllim, bugünlük bəsindir. Günlük yox, eyləf, ömürlük bəsindir. Zərimxan Allah rəhmət eləsin. O bizim yaxşı dostumuz olub. O xalqın fəxri olub. Bəli, gözəl. O qədər məclislərdə olmuşuq, hələ Milli Məclisin deputatı olmamışdan. Çox bir sahədə xalqın istəyən, millətin istəyən ruhu şad olsun. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. İndi Cəngi Köroğlu, həsən, onun başqa adı nədir? Cəngi Köroğlu ikinci adı isə Dəli Köroğlu. Həm Cəngi Köroğlu deyirlər, həm də Dəli Köroğlu. Köroğlu neçə havası var? Mənim 7 dənə havası var. Ay, maşallah. Onlardan birisi Cəngi Köroğlu. İndi mən sizləri ifa edim, siz də şad olun. Baş üstə. Meydan səndir, buyur.